vaxtınız xeyir əziz tamaşaçılar. Ən baxımlı kanalda 7 özəl başladı. Bəli əziz tamaşaçılarımız, biz artıq 7 özəlin özəl studiyasındayıq. Elə özəl qonağımızla birgə. Qonağımız isə Respublikanın xalq artisti, böyük sənətkarımız Nasbəri xanım Dostəliyevadır. Nasbəri xanım, xoş gəlmişsiniz. Xoş gördük. Necəsiniz? Sizi. Çox sağ olun, çox yaxşıyam. Bu studiyaya girəndə həmişə mən daha əhvalım yaxşı olur. Çünki mən bilirəm ki, bu veriliş çox maraqlıdır. Çünki bu verilişin deməli bütünlüklə demək olar ki, çox gözəl işləyirlər, istər kameramanlar, istər rejissor, istər senaristimiz. Çox gözəl yazır və inanıram ki, çox gözəl olacaq inşallah. Çox sağ olun, minnətdarıq. Nasbəri xanım, biz bugünkü mövzumuz remake musiqilərdir. Yəni, əvvəllər müraciət olunan mahnılara ikinci dəfə nəfəs verilir. Bir neçə dəfə nəfəs verilir. Və siz bizim bu mövzumuz üçün ən yaxşı seçilmiş qonaqsız, çünki sizin elə təkcə nə olar Allahın mahnısına kifayət qədər ifaçılar müraciət ediliblər, kifayət qədər remake olunub o mahnı. Ona görə elə biz, bizim elə bu komandanda... Hətta sadə insanlar, sadə insanlardan tutmuş sənətkarlara qədər. Hətta olmayan insanlar, nə olar Allahım demək olar ki, çox böyük əsərdir. Azərbaycandan uzaq-uzaq ölkələrdə oxunur, yalnız Azərbaycanda deyil. Azərbaycandan uzaq-uzaq ölkələrdə oxunur. Mən bu yaxınlarda, deməli, Londondaydım. Orada, demək olar ki, bir 60 yaşlı bir yaşlı ata. Biz o müğənni filan deyil. Amma elə gözəl oxudu ki, nə bir meyran oldum. Deməli, bu musiqi, bu sözlər insanların ürəyində, qəlbində... İllərdir yer tutub. Türklər demiş, tat qurmuş. Bu da sevindirici haldır. Çünki musiqi yaranırsa, mən olsam da, olmasam da onu yaşadanlar lazımdır. İstər tamaşaçı, istər müğənnilər. O müğənninin ki, musiqiləri ondan sonra belə oxunur. Deməli, o müğənni ölmür, o yaşayır. Bəli. Mən özümü xoşbəxt hiss edirəm bu barədə. Nə gözəl. Kaş ki, bütün sənətkarlar elə sizin kimi düşünsəydi, Nasbəri xanım. Bəli, bu da bir başqa bir mövzudur. Əslində belə düşünmək lazımdır. Bəli. Bu mənim fikrimdir, əlbəttə. Amma əslində belə düşünmək lazımdır. Bilirsiniz, bəzən elə hallar olur ki, böyükləri də qınamayım. Bəzən yeni nəsil mahnını oxumaq xoşlarına gəlir. Onlar oxumaq istəyirlər. Biri var ki, ürəyi var, sənəti var. Qəlbi, ruhu, o mahnını tələb edir oxumağa. Biri də var ki, ondan haradasa toyda istəyiblər, sifariş eləyiblər, o bilməyib, o xatiri, o mahnını öyrənir. Bax, bunların fərqi çox böyükdür. Bəli, ifa etdiyi mahnının məsuliyyətini dərk etməlidir ifaçı. İfa etdiyi mahnının məsuliyyəti eyni zamanda necə ifa eləyir? Bax, bu çox önəmlidir. Ona görə mən böyüklərimizi qınamıram. Mahnıları ifa olunan müğənnilərimizi qınamıram. Çünki o mahnının, hər mahnının əziyyəti var, əməyi var, yaranma tarixi var. Mahnılar heç vaxt öz başına yaranmır. Böyük bir yaranma tarixləri var. Ona xərər gətirmək olmaz. Heç olmasa sağ ki. Düzdür, Nasbəri xanım. Elə indi istəyirik sizin nə olar Allahın mahnınızın 2 həftə öncə remake olunub. Nə olar Allahım, ayırma bizi. Sürəyya Ayvazova ifa edib 2 həftə öncə. Türkiyədə lentə alınıb bu mahnı. Türkiyə prodakşınlarının biri vasitəsilə təqdim olunub mahnı. Gəlin dinləyək, gəlin Nasbəri xanım da dinləsin, daha sonra öz fikrini bildirəcək. Daha sonra isə biz növbəti sıralamamızda olan ifaçıların, remek ifalarını dinləyəcəyik. Duymadık sevginin şirin tadını.
Bəli. Nəsbəri xanımın ifasında o möhtəşəm səsi ilə, o şaqraq səsi ilə ifa olunan bir mahnını bir balaca ifa eləyəndə insan o mahnının məsuliyyətini, o mahnının tarixini dərk edib daha sonra oxumalıdır məncə. Və elə mahnının bu şah əsərin əsl elə ifaçısı Nəsbəri xanım bugün qonağımızdır. Ona görə İstəyirəm fikir bildirsin bu ifa haqda. Böyük məmuriyyətlə. Nə düşünürsünüz? Çox sağ olun ki, mənim mahnılarımı seçmişsiniz. Türkiyədə çox müğənnilər oxuyub. Yalnız bu xanım deyil. Yəqin ki, bu son zamanlarda oxuyub. Bəli, bəli, son iki həftə. İndi izlədim. İbrahim Tatlısəs oxuyub. Mazər qızı Günel demək olar ki, bu mahnıyla tanındı, sevildi Türkiyədə. Mən demişəm, halal, halal, xoş olsun. Mən ona o vaxtı da halallıq verdim, oxudu da. Eyni zamanda başqa ölkələrdə də mən rast gəlmişəm. Mən sizə danışdım qadr arxasında. 60 yaşında Londonda yaşlı bir insan elə ürəklə oxudu ki, elə bil ki, o öz həyatını oxuyurdu. Kədərləndi, qəhərləndi, hadisələri olmuşdu. Yəni, ürəkdən gəlmişdi o, ifa eləmişdi. Bir şey söylədiyim kimi, mahnıları bəzən ürəkdən gəlir, böyük sevgi ilə, eyni zamanda Allahın verdiyi o səslə oxuyurlar. Amma bəzən də olur ki, sifarişlə oxuyurlar ki, lazımdır da, yəni bütün xalq tələb eləyir. O da mərasimlərdə olur, orada burada olur, onu mütləq ifa eləməlidir. Mən çox istəyərdim ki, hər mahnının ifa tərzində çox diqqətli olsunlar. Çünki o mahnılar bizim əzabımız, əziyyətimiz, yaşadığımız o anlar, keçirdiyimiz o hisslər. Bilirsiniz, bir mahnı kimi kənardan görünür. Amma o mahnı ilə belə yaranmır. Hər mahnının elə bir tarixi var, yaranma tarixi var ki, insan qorxur ona xərəl gəlsin. Ona görə gənc nəsilə bir böyük kimi nəsiyyətim olardı ki, ilk öncə musiqinin əlbəttə ki, müəlliflərinə müraciət eləsinlər. Düzdür, bu mənim ifa elədiyim bütün mahnıların bütün müəlliflik hüququ, hətta Allah qəni rəhmət eləsin, Nüsrət Kəsəmənli belə Cəbbar Musayı, bütün hüquqları mənə həvalə eləyiblər. Yəni, yalnız məndən icazə almalı olur. Mən də gənclərə heç vaxtı yox demirəm. Amma istəyirəm İntihası. Ki... İntihası. Çox yaxşı olardı ki, bir balaca. İstəyirəm ki, gənclər, xüsusilə gənclər bu mahnını sevərəkdən oxusunlar, bu mahnını ürəkdən oxusunlar. Eyni zamanda müəllif hüququn tapdalanmasınlar. Ən azından əziyyətimizə, necə deyərlər, xərər gətirməsinlər. Bunu çox arzulayardım. Nəsbəri xanım, indi dinləyəcəyimiz mahnı isə 2000-ci illərin əvvəllərində çox məşhurlaşan bir mahnı idi. Baba Vəziroğlu və Kamal müəllimin müəllifliyi ilə olan bir mahnıdır. Daha sonra, illər sonra Xatir İslam müraciət etdi bu mahnıya. Söhbət keçdi, daha mahnısından gedir. Dinləyək, daha sonra müzakirə edəcək. Yadımda mı onda dünya gözəliydi? O məhəbbət hər sevgidən əzəliydi Keçdi şirin çağlar, soldu yaşıl bağlar Xatirələr ağlar, gecdi daha Keçdi şirin çağlar, soldu yaşıl bağlar Xatirələr ağlar Arzular sensiz geçti daha O günlere dönmek geçti daha Hatireler ne isteyip bizden Olan oldu bize geçti daha Bəli, Xatir İslam geçti daha mahnısına ikinci dəfə nəfəs verdi. Bu gecdi daha məşhur mahnıdır. Yəni Respublikan Xalq Artisti Ağadadaş müəllim çox gözəl ifa eləyib. İlk ifaçısı da o olub.
hər kəsin ürəyində, qəlbində, necə deyərlər, bu mahnı var, bu musiqi çox gözəl. Baba Vəziroğlunun sözlərini, əlbəttə ki, Kemal müəllimin bu musiqisi çox gözəl səslənib, hər kəs bilir. Və bir çox müğənnilər müraciət edib, yalnız xatirə deyil. Xatirəni çox istəyirəm. Xatirə çalışqan qızdır. Xatirə bir işə məqsəd yönlü yanaşırsa, onun öhdəsindən gələ bilir, sözü keçir. Yəni, mənim xoşuma gəldi, mən ilk dəfə dinlədim. Başqa ifaçılarında ifasında dinləmişəm. Bilirsiniz, hərədə özünə məxsusluq var. Tanınmışların ifa eləməyi qorxulu deyil. Çünki artıq onlar peşəkardır. Mənim dediyim o sözlər ki var, bir baxaq görək, ay evladım, ay qızım, ay oğlum, baxım görüm necə oxursam, sənin səsin necədir, yəni bu mahnıya düşəcəkmi, düşməyəcəkmi, bu mümkündürmü, mümkün deyilmi? Mənim bu tapışıracağım bu şeylər ki var, bir böyük kimi, mənim sözüm gənclərədir. Amma xatirə və xatirə kimi populyarlar artıq peşəkardırlar. Onlar hansı mahnını versəz, çox gözəl ifa edəcəklər. Belə də çox qəşəl. Həm də öz dəstəkatda olan ifaçılardır. Bəli. Əlbəttə ki, Ağadadaş Ağayevin ifasında ilk, necə deyərlər, möhürü qoyulmuş mahnıdır. Amma xatirənin buna yanaşması heç də təcrübəli filan deyil. Maşallah, çox gözəl ifaçıdır xatirə. Profesionaldır, peşəkardır və mən çox bəyəndim. Nasibər xanım, birazdan biz dinləyəcəyimiz bütün bu ifaçıları sıralayacağıq. Bəyəndiklərimiz və bəyənmədiklərimiz, nisbətən bəyənmədiklərimizin hamısını 7-dən 1-ə qədər sıralayacağıq. Ona görə bir balaca bugün 7 özəldə Nasibəri xanımı çətinə salacağıq. Yox, mən çətinə düşməyəcəm. Nə üçün? Çünki mən həqiqəti deyəcəm. Adətən daha gənc qonaqlarımız olanda, indi Nasibəri xanım sənətkardır, təbii ki, sənətdə öz sözünü demiş insandır. Daha gənc qonaqlarımız olanda hamısı qorxurlar ki, ay birdən xətirlərlə də... Çünki onlar məsuliyyət hissəyirlər. Çünki onlar bilirlər ki, bizim bildiyimizi... Kimə nə demək olar, kimə nə demək olmaz. Onlar bilə bilməz seç vaxtı ona görə. Təbii ki. Gəlsin. Nasibəri xanım, indi isə Niyaməddin Musayevin ifasında elə onun da möhürünü qoyduğu bir mahnı, Dünya Sənin, Dünya Mənim mahnısını gənc rock ifaçılarımız Dərviş Bənd ifa ediblər. Gəlin dinləyək, daha sonra müzakirə edək. Dərviş Bənd. Bəli. Bir dənə bir oyunum var, güzəl deyilsənin. Nasibəri xanım, dinlədik yeni gənc ifaçılarımızı, Dərviş Bənd. Nə düşünürsünüz? Rock Dərviş Bənd qrupun adıdır, yoxsa bəli, qrupdur, iştirakçıların adıdır? Rock qrupdur. Bəs ifa eləyən kimdir? İfa eləyən solist, orada solist həm xanım ifa edir, həm bəy ifa edir. Belə tək-tək ifaçıların adını sözünü açığa bilmirəm. Heç özləri də belə təqdimat vermirlər. Ola bilər. Dərviş Bənd gənclərin zövqüdür. Təmiz oxuyurlar, səslər, səslənmələr çox gözəldir. Bir də rock formasında sözsüz ki, müasirləşdiriblər. Amma? Yox, amması budur. Yəni, mən onları canlı bir verilişdə gördüm, seyrilədim. Bax, oğlan oxuya bilmədi. Bax, ən böyük problemimiz də bax budur. Canlı ifa. İfa eləyiblər, zaps eləyiblər, yaxşı səs yazma studiyasında yazıblar, fonoqram oxudular, çox xoşuma gəldi. Amma onlar canlı yayımda və aparıcı tələb elədi onlardan ki, siz bir dənə canlı oxumalısınız. Bilmirəm niyə? Mən bilmirəm. Yəqin ki, nəsə başa düşmüşdü, nədənsə. Və bu solist oğlanın adını mən bilmirəm, əvvəl oxumadı, sonra təkidlə.
onu oxutdurdular və oxudu. Oxudu. Yəni o deyildi. Bax mən çox istəyərdim ki gənclərimiz o səs yazma studiyasına arxayın olmasınlar. Bəli. Səs effektlərinə arxayın olmasınlar. Onu yazdılar, effektlərin əlbəttə ki səs rejissoru düzəldir, filan, oyan, buyan, gözəl səslənir. Amma onların başına gəlməyib yəqin. Mənim bir təcrübəm olan bir sənətkar kimi mən onlara deyirəm. Elə hallar olur ki, ən böyük konsert salonlarında belə birdən işıqlar olmur. Ən azından. Mən onlara demirəm, birdən toya gedərlər, filan eləyərlər, canlı istəyərlər. Mən bunları demirəm onlara. Amma mən bunları görmüşəm canlı-canlı. Onda mən deyim, fonoqramım kəsildi, deyəmək baxın. Ona görə də çox məşq eləməlidirlər. Canlı ifalara diqqət eləməlidirlər. Elə o səs yazma studiyasında yazdıqları kimi də canlı ifa eləməlidirlər. Bu çox önəmlidir. Bugün gənclərimiz əgər məni dinləsə, əlbəttə ki, hansı gəncimiz məni dinləsə bu sözlərimi, bu irad deyil. Bu, bir böyüğün çox təcrübəsi olan bir sənətkarın onlara bir tövsiyəsidir. Buyursunlar, bunu yadlarında saxlasınlar. Onlar səs yazma studiyasında oxuduqları kimi canlı ifa eləməyə alışsınlar. Bəli, səs effektlərinə arxayın olmayın, əziz gənc ifaçılar. Avtotunlara arxayın olmayın. Belə sənətkar məsləhəti təbii ki, böyük səhnələrdə onlar hər zaman canlı ifa. Onların özləri üçün. Bəli, o həm də bir addım öndəsən deməkdir. Bilirsiniz necədir? Bax, o səs yazma studiyasında yazılıb, effektlər, gözəl filan, oyan boyan. Aydın məsələdir ki, canlı ilə alınmayacaq. Amma yenə sən öz səsinlə qorxmadan, çəkinmədən özvə və sənətvə arxayın olub o ifanı ilə. Utanma, qaçma, gizlənmə. Təbii. Oxu. Həm də ifaçı canlı oxuyanda öz sözünü demiş gənclərimiz, olur. Əlbəttə. İndi dinləyəcəyimiz mahnı isə əsl ikinci baharını yaşamış bir mahnıdır. Söhbət Kaman mahnısından gedir. İlhamə xanım Quliyevanın ifasında hər kəs bu mahnını sevdi. Daha sonra ikinci nəfəsi Zamiq Hüseynov verdi mahnıya. Xanım İsmail qızı və Faiq Sücəddinov əsəridir. Gəlin dinləyək, daha sonra müzakirə edəcəyik. Gəl, yandım aman. Deyirdin ki, yaşaya bilməsən mənsiz. Kaman, ayrılıq nəğməsi çalır. Gecələrin pıçıltısında qəlbim odlarda alışıb yanır. Yerinə göyün anasında Bəli, Zamiqin ifasında tamam fərqli bir tərzdə eşitdiyi bu mahnını və hətta onu da vurgulamaq istəyirəm ki, Zamiqin bu remake-ndən sonra İlhamə xanımın YouTube-dakı həmən o kaman mahnısının baxış sayı günü-gündən daha da artmağa başladı. Yenidən dinləyiblər də tamaşaçılar. Bəli, bəli. O fərqi görmək istəyiblər. Bəli. Yox, ona heç ehtiyac yoxdur, çünki fərq aydın məsələdir. Allah qəni-qəni rəhmət eləsin İlhamə xanımın əlbəttə ki sənətinə, səsinə söz ola bilməzdi. Peşəkar, uzun illərin sənətkarı və xüsusilə onun üçün yazılmış bu mahnıların əlbəttə ki, möhrünü vurmuşdu. Buna məncə toxunmaq belə olmazdı. Əlbəttə, sağ ikən imkan vermirdi toxunmağa. Allah rəhmət eləsin. Amma ona yenidən nəfəs verən mənim əzizim,
mənim çox sevdiyim, övladım qədər sevdiyim Zamiqim ona ikinci bir nəfəs verdi. O mahnını yenidən dünyaya gətirdi. Bu çox, mən deyərdim ki, belə hallar mümkün deyil. Bəli, çox az olur belə hallar. Belə hal mümkün deyil ki, hit olmuş, möhrü vurulmuş mahnını ikinci dəfə yenidən dünyaya gətirəsən. Bu, həqiqətən görünməmiş bir şeydir. Zamiq bir çevriliş elədi. Mən belə deyərdim. Konkret Zamiq bu mahnıda bir çevriliş elədi. Mən öpürəm, bağrıma basıram Zamiqi. Halalı olsun, çox gözəl. Burada burasını belə oxudu, orasını elə oxudu, məsələsi yoxdur. Profesional, peşəkar, uzun illərin çox sevilən səsi, sənəti, yüksək səviyyədə olan, sevdiyimiz, mənə şəxsən çox doğma olan Zamiqimizin ifasında daha gözəl səslənir. Bəli, özünə məxsus, öz dəsti xətti ilə ifa edir. Ümumiyyətlə, mahnı yenidən yaranması artıq bir sensasiyadır. İkinci bir tərəfdən daha gözəl ifası məni sevindirir. Kaş elə eybi yoxdur. Mənim də mahnımı məndən gözəl oxuya bilən olaydı gənclərimizdə. Mən buna sevinərdim. İnanın mənə, tam səmimi sözümdür. Mən buna sevinərdim. Çünki mənim mahnım yaşayır. O yenildən doğulsun. O yeni gənc nəsilə təhvil verilsin. Gənc nəsil davam eləsin, yaşasın. Başa düşürsünüz. Bəli, mahnının da ömrü belə-belə uzanır. Və mahnının ömrü uzandıqca kim yaşayır? Bəli, ilk ifaçısı. O mahnını insanlara təqdim eləyən, o mahnını yaşayıb da sizlər üçün yaradıb qoyub gedən insan heç vaxt ölmür. Bəli. Verilişimizin baş sponsoru klassik çay final çayıdır. Hər kəsin evində, hər birimizin evində final ətri, final qoxusu, final dadı hər zaman damağımızdadır. Odur ki, sizə də final çayı içməyə, süfrənizi hər zaman final ətri ilə bol etməyə dəvət edirəm. Final çayı, o bir klassikadır. Verilişimizin xüsusi sponsoru isə Azərbaycan torpağında yetişən, tarlalarımızdan süfrələrimizə gələn, heç bir qatqısı olmadan, heç bir kimyəvi qatqısı olmadan təbii kartofdan hazırlanan çipsim çipsləridir. Özünüzdə dada bilərsiniz, övladlarınıza da ürək rahatlığı ilə daddıra bilərsiniz. Baş sponsor final çayları. Xüsusi sponsor çipsim çipsləri. Sponsor uzman doktor Öndər Tulumbacı. 7 özəl. Reklamlardan sonra davam edir. Reklamlar bitdi, 7 özəl öz axarıyla davam edir. İndi isə Zöhrə xanım Abdullayevanın ifasında Azərbaycan auditoriyasına çatdırılan bir mahnı, Tövbə mahnısından gedir söhbət. Röya xanım ikinci dəfə nəfəs verdi mahnıya, gəlin dinləyək. Bəli, Röya xanımın ikinci dəfə Zöhrə xanım Abdullayevanın ifasında eşitdiyimiz Tövbə mahnısına verdiyi remik yeni nəfəsi dinlədik. Allah qəni-qəni rəhmət eləsin Zöhrə xanıma. Zöhrə xanım gözəl ifaçı idi. Zöhrə xanım kəsmə şikəsə necə gözəl oxuyurdu. Bu Tövbə mahnısında mən Zöhrə xanımın ifasında biz uzun illər öncə qadın toylarında xanım mərasimlərində ifa edirdi. Onun sevdiyi mahnı idi. Görünür ilə onu da yazdırmışdı. Televiziyada ifa edirdi. Röyanın ifası gözəldir həmişə. Röyaşqamız, balaşqamız bizim. Canım çox sevdiyim, gözəl balam. Allah, necə deyim, bütün işlərinə
uğurlar versin, kömək olsun. Röya biraz tanallığı elə bir ki, düz seçilməyib. Çünki Röya hiç de belə bəm oxuyan kız deyil, onun səsinin səs tembri çox gözəldir, tanallıqları da qorxmadan, çəkinmədən də hər pərdiyə gedib dəyib qaydandır, qorxmadan, çəkinmədən. Nədənsə, ola bilər, ola bilsin ki, o fonoqram hazır olub, ola bilsin, nəsə, axır ki, nəsə bir səbəb var. Mən düzü bilmirəm, nəsə bir səbəb var ki, tanallığı aşağıdır. Amma əlbəttə ki, Röya da gənc, yeni, gözəl ifası. Bilsən, peşəkarların ifasında adam nə qüsur tutsun, nə desin. Bu da onun qüsuru deyil məncə. Amma, yox, qüsuru deyil deyib Röyanı çıxartmıram bu qüsurun içindən. Yox, onun özünə də aiddir. Çünki hər müğənni ifa eləyəndə öz tanallığını bilməlidir. Biraz solğun çıxıb. Röyada. Səs niyə? Rəngini qata bilməyib sanki oran. Səs rəngini, xırdalıqlarını, sərbəstliyini, səsinin gözəlliyini verə bilməyib. Onun bircə səbəbi var, tanalıq aşağıdır. Ona görə bir balaca Röyada belə deyək də, belə niyudaçın alın. Belə, özür istəyirəm, rus kəlməsi işlətdiyimə görə. Mən elə gər ki, bu bizim sıralamamıza təsir göstərəcəkdir balaca. Çünki qarşıda bizi sıralamamız gözləyir, Nasperus Hanım. Etdiyiniz fikirlər yekunda sıralamadır. Eybi yoxdur, bilirsən, insan necə formalaşır, necə büxtələşir. Röya hələ gəncdir, nə olsun populyardır. O gəncdir, sevilir, gözəl musiqiləri var. Amma o gəncin o balaca bilərəkdənmi, bilməyərəkdənmi qüsurunu demək, bu heç də qorxulu bir şey deyil. Həm də inkişaf edir insanın səhvlərini. Onun üçün, gələcəyi üçün, əlbəttə ki, onun inkişafı deməkdir. Röya hələ uzun illər oxumalıdır. Hələ oxumalıdır. Baxmayaraq ki, çox istəyirik onu. Baxmayaraq ki, mən onu maç edirəm, öpürəm. Şıltaq balamızdır. Amma musiqidə yanlışlıq olmaz. Nasperi xanım, ikinci dəfə həyata doğulan növbəti mahnını dinləyəcəyik. Söhbət Elmira Rəhimovanın ifasında sevdiyimiz Sən Yadıma Düşəndə mahnısından gedir və bu mahnıya ikinci nəfəsi Sevda Ələkbərzadə verdi və mən düşünürəm ki, elə Sevda xanım öz kütləsini bu ifa ilə daha da genişləndirdi. Dinləyək, daha sonra müzakirə edəcək. Gülə kər dünya gülər, aləmə nur tökülər, sən yadıma düşəndə. Gülə kər dünya gülər, aləmə nur tökülər, sən yadıma düşəndə. Gecə olsa, gecə olsa ay çıxın, yay çıxın, qaranlıqlar çəkilər. Qaranlıqlar çəkilər, gecə olsa, gecə olsa ay çıxır, ay çıxır. Qaranlıqlar çəkilər, qaranlıqlar çəkilər. Bəli, Sevda Ələkbərzadəni dinlədik, sən yadıma düşəndə. Elmirə xanımı sevə-sevə salamlarımı göndərirəm və ona sağlam can arzulayıram Allahdan. Öpürük, bağrıma basıram Elmirə xanımı, mən çox sevdiyim, gözəl. Sənətkarımız. Bilirsiniz, mən dedim indi, bu yeni stil, müasirlik. Elmira xanım öz dövründə bu mahnının möhrünü vurmuşdu. Bir çox müğənnilər oxumuşdu bu mahnı, amma Elmira xanım bu mahnının möhrünü vurmuşdu. O gözəl ifa tərzi ilə, özünə məxsus, gözəl o səsi ilə. Elmira xanım, uşaq idim hətta. Yadımda idi ki, Elmira xanım hər dəfə televiziyada iştirak edəndə biz qaçırdıq televiziyanın qabağına. Mən onun böyük pərəstişkarı olmuşam, səsinin vurğunu olmuşam. Bəli. Sözsüz ki, Elmira xanım bu mahnıya öz möhrünü vurmuş sənətkardır. Sevda xanım müasir dövrümüzün gözəl estrada ifaçısıdır. Sevda xanım da formalaşmış. Artıq sənətdə sözünü demiş, gənc, istedadlı, dayanmadan çalışan, dayanmadan musiqilərə
O Sevdan ifasında nə musiqi oxunub, hamısı hit olub. Bu faktdır, bunu kimdən bilər ki? Undanmaq mümkün deyil. Eyni zamanda da elə bu mahnı çox gözəl alınıb. Çox gözəl alınıb. Çox bəyəndim, mən ilk dəfə eşitdim. Ola bilsin, mən az-az baxmışam son zamanlarda. Ümumiyyətlə televizora nə iştirak eləməmişəm, nə baxmamışam televizora. Ona görə də mən indi gördüm, çox sağ olun ki, bu ifanı da mənə Sevda. Əlvidanı oxuyanda mən düşünürdüm ki, bu balaca qız nə boydu ürəyin sahibidir. Bu, həqiqətən də belədir. Yəni, bunu danmaq mı olar? İstedadlıdır, bacarıqlıdır, ona uğurlar arzu edirəm və onu çox istəyirəm. Yeni-yeni, gözəl-gözəl musiqillər və çətin işlər arzu edirəm. Çünki o öhdəsindən gələ bilən qızdır. Bəli. Çox gözəl ifa edir, çox. Nəsbəri xanım, nə yaxşı ki elə biz bu mövzunu məhz sizlə müzakirə edirik. Səmimiyyətinizə görə çox sağ olun. Hər ifaçı haqda çox səmimi fikirlərinizi bildirirsiniz. İstər gənc ifaçılar olsun, istər karifə sənətkarlarımız haqda olsun. Çox səmimi fikirlər bildirirsiniz. Buna görə sizə təşəkkürümüzü bildiririk. Mən elə gəlir ki, ikinci fərqli bir ifaçı bu mövzuda bu dərəcədə səmimi danışmayacaqdı. Çünki burada iki sənət statusunda olan insanlar haqqında biz danışırıq hal-hazırda və hər statuslu insanlara da bu dərəcədə səmimi fikir bildirmək hər ifaçının işi deyil. Canım mənim, gənclərə tövsiyəmdir, artıq peşəkarlara da olanı söyləmək. Olanı, yaxşını söyləyə bilməmək, o sənətkara mənim şübhəm var. Mən ona sənətkar deyə bilmərəm. Əgər yaxşını görüb də, eşidib də, anlayır da söyləyə bilmirsə, mən ona kör, kar, lal, mən belə baxaram yəni. Çünki yaxşını necə anlayırsansa, görürsənsə yaxşıdır. Necə deməyə bilərsən? Bunu danmaq olmaz. Nəsbər xanım, indi isə lap belə qədimi dövrə gedirik. Uzaqlara gedirik. Lap uzaqlara aparacaq sizi. Sevindirici haldır. Bəli, Qarabağ xanəndələrinə toxunacaq. Ləri deməyim, Xan Şunskidən gedir söhbət. Xan Şunskinin ifasında Şuşanın dağları mahnısı, bizim xalq mahnımız. O ifada biraz belə niskin var, biraz kədər hiss olunur. Hər kəsin dilində. Bəli, bəli, bəli. İstirab, acı, həsrət, Şuşanın dağları. Bəli, 90-cı illərdən sonra Brilliant xanım Dadaşova öz repertuarından çıxartdı bu mahnını. Daha sonra isə Respublikanın xalq artisti Zülfiyyə xanım yeni nəfəs verdi mahnıya. Daha şən, daha ritmik və daha belə xoş abuhava bəxş edən bir aranjmandır. Gəlin dinləyək, daha sonra müzakirə edəcəyik. Şuşan dağları geldi mənəy, qırmızı qoftarı yaşıtı mənəy, dərdindən ölməyə çoxdur ki mənəy, dərdindən ölməyə çoxdur ki mənəy, bu nə daşan, bu nə çənəl. Bəli, Şuşanın dağları mahnısını dinlədik. Bəli. Həqiqətən də çox uzaqlara getdik. Allah qəni-qəni rəhmət eləsin. Böyüklərimiz, karifeylərimiz, musiqimizin, muğamımızın deyərdik ki... Bünövrəsini qoyan insanlar. Bünövrəsini qoyan Xan Şuşanskimiz. Bu, bundan sonra da gələcək nəslin ağlında, ürəyində Xan Şuşanski ilə Xan Şuşanskidir. Şuşanın dağları qaldı ki bu mahnıya, bunu uşaqdan, böyüyə, hər kəsin dilində var, hər kəs oxuyub, əlbəttə ki, peşəkarlar repertuarına salıb, kim necə oxuyub, əslində muğam ifaçıları da bir başqa cür ifa ediblər. Amma Azərbaycan xalq mahnılarının ifaçıları daha gözəl ifa ediblər. Zülfiyyə Xanbabayeva əlbəttə ki, hər kəsin sevdiyi bir xanımdır. Zülfiyyə Xanbabayeva özünə, şəxsiyyətinə hörmət edən bir xanımdır. Peşəkar, profesional və gördüyü işlərin hər biri yüksək səviyyədədir. Mən bunları deməsəm, mənim özümün öz səmimiyyətinə şübhəm olar. Mən bunları deməliyəm. Amma Şuşanın dağları
Zülfiyə xanım özü sevilir deyə ola bilsin pərəstişkarları tərəfindən sevildi, ola bilsin dörd əllə alqışlanıldı. Amma Zülfiyə xanım estrada ifaçısıdır deyə onda o doğmalıq olmadı. O doğmalıq ki var, xalq mahnısı ifaçılarının tərzi, o boğazda olan xırdalıq, Xan Şuşinski havası, bunlar Zülfiyə xanımda yox idi. Çünki estrada ifaçılarında daha gözəl estrada musiqiləri səslənir. Düzdür, böyük riskdir. Mən deyərdim ki, risk edib o tanınmış böyük sənətkarlardan sonra o mahnıya müraciət edib. O da onun özünün arxayınlığıdır. Bu da çox gözəldir. Eyni zamanda mən həqiqəti istəyirəm deyim. Yəni, bu mənim fikrimdir. Ola bilsin, kimisə xoşuna gəlməsin. Amma yəni, xalq ifaçıları, muğam ifaçıların tərzində olan Şuşanın dağları kimi səslənmədi. Zülfiyə xan Babayeva kimi səsləndi. Bəli, və bu da bizim sıralamamıza birazdan təsir göstərəcək. İndi isə son olaraq Respublikanın xalq artisti Zeynəb xanım Xanlarovanın ifasında sevilən cavanlığın mahnısına gənc iki oğlan müraciət ediblər. Biri aranjmançıdır, söhbət Cəmal Qurbanovdan gedir. Digəri isə gənc ifaçıdır İsmail. Biz internetdən tapmışıq bu ifanı. Aha. Gəlin dinləyək, daha sonra müzakirə edəcəyik. Ömür çiçək qədər oldu, sevinç oldu, kədər oldu. Bəli, bir balaca türkə sayağı boğazlarla, melizmlərlə yeni aranjmanda dinlədik mahnını. İlk öncə mən böyük sənətkarımız, mən deyərdim SSR xalq artisti, dünya şöhrətli, səhnəyə şov gətirən, ritm gətirən Zeynəb xanım Xanlarovanı öpürəm, bağırma basıram. Onun ifa elədiyi bütün mahnılar, necə deyərlər, tamaşaçını ayağa qaldırırdı. Yəqin ki, bu sözü eşitmişsiniz, hər zaman konsertin sonun gözləyirik ki, Zeynəb xanım bağlayacaq bu konserti, ritmi Zeynəb xanım gətirəcək, ovqatı, gözəl ovqatı insanlara Zeynəb xanım bəxş eləyəcək. Əlbəttə ki, bu gənc oğlanlar biraz risk eləyib o mahnını Zeynəb xanımdan sonra ifa eləmək. Amma cavanlığımı çox müğənnilərimiz, peşəkar müğənnilərimiz ifa eləyib. İndi gənclərin ifasını da eşitdim. Yaxşı olardı, başqa mahnıya müraciət eləyərdilər. İndi isə istəyirəm sponsorlarımızdan Nasbəri xanıma olan hədiyəmizi təqdim edeyim. Verişimizin baş sponsoru klassik çay, final çayıdır Nasbəri xanım. Çox mən əminəm ki, hər kəsin evində çox gözəl, final çox çayı, final ətri, final qoxusu hər birimizin süfrələrində var mütləq. Və olmalıdır da. Nasbəri xanım. Çaysız həyat yoxdur. Bəli, mən də çay xoram. Çay olmasa mümkün deyil, çaysız bəli, həyat bəli, yoxdur. Bəli. Çox sağ olsunlar. İnanıram ki, dadlı, qoxusu da gözəl, bəli, yaxşı bəli. Çaydı final. Nasbəri xanım, çipsim çipsləri bizim yerli məhsulumuzdur, tarlalarımızdan heç bir kimyəvi qatqısı olmadan təbii gözəl. Kartof dilimləri kimi süfrələrimizə gəlir. Mən özüm də şəxsən dadıram, baxmayaraq ki, qidama fikir verirəm, idmanla filan məşğulam, amma çipsim çipslərimi rasionumdan çıxarda bilmirəm. Bilmirəm, buna sevinim, yoxsa kədərlənim, amma bilirəm ki, tərkibi təmizdir, heç bir qatqısı yoxdur. Təmizdir, dadlıdır, bəli. Gözəldir. Xüsusilə körpələrin düzdür, uşaqların sevimli yeməkdir cipsə, amma son vaxtlarda nəsə uşaqlara icazə vermirik. Amma bunlar düşünürəm ki, təmiz bəli, tam qatqısız. Və gözəl, qatqısız, inşallah. Minnətdaram, çox sağ olun. Biz isə Nasbəri xanımla birgə sıralamaya keçirik. Nasbəri xanım, 7-ci pillədən başlayacaq. Mən düşünürəm ki, 7-ci sırada cavanlığımı mən görürəm. Bu gənclərimiz məndən inciməsin. Onlar bir böyük tövsiyəsini qəbul eləsinlər.
Mən bütün gənclərə uğurlar arzulayıram. Mən hər zaman gənclərə dəstək olan bir xanım olmuşam. Bu gün də varam. Nə qədər də mən bu həyatdayam, olacağam. Amma tövsiyələr onların xeyrinədir. Mən hesab edirəm ki, məni düz başa düşəcəklər və mənim fikirlərimi əlbəttə ki, onların öz ixtiyarındadır. Bəyənə də bilərlər, bəyənməyə də bilərlər. Mənim baxışım budur. Bəli. Bu tövsiyələrimlə heç kim inciməsin. İnciməsinlər, əksinə yararlansınlar. Bəli. Yaradıcılıqda daha da, necə deyərlər, çox etsinlər. İşləsinlər, inkişaf eləsinlər. Daha gözəl. Onların xeyrinə. Təbii ki. Cavanlığım, 7-ci pillə, Cəmal Qurbanov və İsmail Nifasındır. Bəli, 6-cı pillə. 6-cı kim var idi orada? Hə, dünya sənin, dünya mənim, dünya heç kimin. Dərviş mən ola bilsin sevilib, ola bilsin ki, bütün dinlənilib. İnternet portalların özləri söyləmiş, söküb, dağıdı filan. Amma mən o faktın şahidi oldum və xoşuma gəlmədi. Onlar canlı, yaxşı ifa eləyə bilmədilər. Ona görə 6-cı yerdə mən onları görürəm. Bir də gəncdilər, hələ gələcək. Qarşıda. Onların gələcəkləri var. Bəli, 6-cı pillədə Dərviş Bənd, Dünya Sənin, Dünya Mənim, Dünya Heç Kimin İfası. Bəli, 5-ci pillə. 5 qiymətini bizdən hansı ifaçımız alacaq? 5 əslində yaxşı pillə sayılır. Qızıl 5-likdə qərarlaşacaq bu ifaçı. Ki çətinlik çəkməyəsiniz. Çox çətindir. Bilirəm, sıralama. Əslində, mənim də repertuarımda uğursuz mahnılarım olub. Və bunu deyəndə, mən ona oxumuşam düzdür. Səs yazma studiyasında yazmışam, bəstəkarın da xoşuna gəlib, gözəl olub. Amma mənim üçün uğursuz olub. Ona görə heç efirə çıxartmamışam. Yəni, burada qorxulu heç bir şey yoxdur. Mən Röyanı çox istəyirəm və onun repertuarı zəngin və gözəldir. Amma ola bilər, ola bilər ki, repertuarın içində biri uğursuz mahnı olsun. Mən hesab edirəm ki, bu mahnı Röyanın repertuarında uğursuz mahnı olur. Ona görə də 5-cini 5-ci yerdə Röya bilmiş. Bəli, 5-ci pillədə Respublikanın xalq artisti Röya Ayxan Tövbə mahnısı ilə. 4-cü pillə Zülfiyə xanım, çox gözəl müğənnidir Zülfiyə xanım. Sevilən müğənnidir, gözəlliyi ilə, xanımlığı ilə, bir çox gözəl, necə deyərlər, əlamətləri ilə, xarakteri ilə, sənəti ilə, hər tərəfli gözəldir. Amma söylədiyim kimi, repertuarda var uğurlu, daha uğurlu var bir balaca. Nisbətən uğursuz. Nisbətən var. Onda 4-cü yerdə mən Zülfiyə xanımı görürəm. Zülfiyə xan Babayevanın ifasında Şuşanın Dağları mahnısı 4-cü pillə. Üçlüyə gəldik, çatdıq. Üçlük kim qaldı? Bürünc medalı verəcəyik biz hal-hazırda hansı seyfaçımıza. Sıralamamızda Sevdəl Əkbərzadə, Zamiq. Xatirə də gəncdir, amma artıq peşəkardır. Çox gözəl musiqiləri, mahnıları var, çox gözəl duetləri var. Yəni, öz üzərində çalışan və uğurlu ifaçılardan. Uğurlu ifaçılardandır. Mən 3-cü yeri xatirəyə verirəm, çünki alınıb onda, daha gözəl alınıb. O mahnının düzü möhrünü vuran Ağdadaş olur, Ağdadaş ağayı. Amma xatirədə uğurlu alınıb, həqiqətən də çox yaxşı alınıb. 3-cü yerdə də xatirə olsun. Olsun. 3-cü pillədə Xatirə İslam Ağdadaş Ağayevin mahnısı ilə. 2-ci pillə. 2-ci pillədə Sevda Ələkbərzadə. Mən söylədiyim kimi, necə görürəm, onu da deyirəm. Bilirsiniz, xarakter, münasibət filan sənətə gələndə onların hamısını mən bir kənara qoyuram. Çünki sənət mənim üçün o qədər vacibdir. Sənət mənim üçün o qədər sevdiyim bir, necə deyim, mən sənətlə yaşayıram. O sənətə yanlışlıq eləmək mənim üçün çətindir. Bax, bu nöqtəyi nəzərdən Sevdanın ifa elədiyi, əlbəttə ki, populyar mahnı çox gözəl səslənir.
profesional, peşəkar, çok hoşuma geldi. Bəli. İkinci yerde mən Sevdanı gördüm. İkinci pillədə Sevdəl Əkbərzadə Sən Yadıma Düşəndə mahnısıyla. Birinci pillədə isə? Artıq bəllidir. Zamiq, mən yenə deyirəm, yenə təkrar edirəm. Bu mahnıda bir çevriliş elədi. O mahnını yenidən yarattı. Ona hal aldı. Bəli. Zamiq Hüseynov bugünkü verilişimizdə Nasipəri xanım kimi sənətkardan birinci pilləni qazandı. Birinci pillədə Kaman mahnısının ifasıyla evet. Zamiq Hüseynov. Nasipəri xanım, sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, öz gözəlliyinizlə bizim studiyamıza işıq saçdınız. O qızıldan dəyərli vaxtınızı ayırdınız, gəldiniz. Bizim 7 özəl verilişimizdə qonaq oldunuz. Səmimiyyətinizə görə çox sağ olun. Sənətinizə görə, gözəlliyinizə görə çox sağ olun. Nə yaxşı ki, Azərbaycan səhnəsinin Nasipəri xanım kimi ifaçısı var. Təşəkkür edirəm, çox sağ olun. Bu bir, necə deyərlər, heç kim bu fikirlərə, ümumiyyətlə, pillənin harda olması önəmli deyil. Sənətin, sənətkarın ifası, onun yaradıcılığı önəmlidir. Mən arzu edirəm ki, sənətdə olan sənətkarlarımız, yeni nəsil yaratdıqları əsəri önəmli bilsinlər. Pillələrə qaçmasınlar. Əlbəttə ki, bu peşəkarlara aid deyil, bu gənclərə aiddir. Amma mən deyərdim ki, mənim üçün şəxsən, heç vaxtı mən deməmişəm, konserti mən açım, konserti mən bağlayım. Bax, bu şeylər bilirsiniz, insanın özünə arxain olmamalıdır. İnsan sənətindən qorxur deməkdir. Ürəkli olun, qorxmayın. Sənətiniz varsa, yaradıcılığınızda baxın, yanlış addım atmayın. Sənətə xərər gətirən hər nə varsa, onları görməyə çalışın. Ay, nə gözəl məsləhətlər idi. Nasipəri xanım, çox sağ olun. Sizə bir daha təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Əziz tamaşaçılarımız, təəssüf ki, verilişimizin sonuna gəldik, çatdıq. Gələn həftə eyni saatda fərqli mövzuyla və fərqli qonaqla görüşmək ümidi ilə. Hələlik.